83 yaşında. Neçə illərdir həkimləri gəzir, cürəbəcür müalicələr eləyir, amma faydası yox. Şəhbə kimi yeriyirəm. Dikir, alçağı bilmirəm. Elə atrap deyirəm, dikdir. Atrap deyirəm, geçən də ayağım boşluğa gedib. Qızdırır, üşüdür. Bir də görsə buz kimi oldu. Ayağım atırım torpaya, yorlanam bir an. Bir də görsə istiləşdi. Şikayətləri ondan ibarət idi ki, ayağında keylik, göynəmələr, əsasən baldıq tərəfdə və ayaq barmağı tərəfində keylənmə və ağrılar, göynəmələr var idi. Müayinə elədik, hissiyatını yoxladıq ki, hansı tərəfdə, sol ayağında daha çox keyinmə var idi və anamızda xəstənin şəkəri olduğunda və MRQ nəticəsində xəstədə diabetik polineuropatiya diaqnozu qoyuldu və 10 ay diabetik polineuropatiya aid olan xəstəyə müalicə təyin eləmişik, 2 aylıq müalicə, amma 1 aydan sonra tövsiyə olundu ki, xəstə gəlsin, baxaq görək ki, müalicəmiz nə dərəcədə gedir, faydası olandan sonra biz müalicəni davam edəcəyik.